Bu gün bütün Azərbaycan olaraq şəhidlərimizin anım gününü qeyd edirik və çoxumuzun ürstüdü məkan təbii ki, Şəhidlər xiyabanı əbədi məhşəldir. Eyni zamanda ə, həqiqətlərimizin dünyaya çatdırılması günü kimi də bu gün əslində tarixə keçməlidir. Səbəb isə bəllidir. BMT Baş Assambleyasının xüsusi sessiyasında biz BMT qətnamələrinin özümüz icra etməyimizlə bağlı Müzəffər Ali başkomandan Yohann Aliyevin çıxışını izlədik və o bir daha qeyd etdi ki, BMT də qeyd etdi ki, biz BMT-nin qətnamələrini icra etdik. 44 gün ərzində Qonağın ailə qadın və uşaq problemləri komitəsinin e, sədri Bahar Muradovadadır. Bahar xan xoş gəlmisiniz. Təşəkkür. Biz e, proseslərin gedişatında da görüşdük bu studiyada. O vaxtı səf etmirəmsə mülki şəxslərin e, bombalanması ərəfəsi idi. Çox çətin dövrləri dövrü geridə qoyduq, amma xatırlayırıq, təbii ki, unutmayacağıq. Bu proseslərdən əvvəl ə, prezident BMT-də Ermənistanın təxribata hal attığını, bu təxribatın heç də yaxşı nəticələr doğurmayacağı proqnozunu vermişdi və bu baş verdi. İndi isə artıq belə deyək, qələbə müjdəsini verdi siyasi dildə. B Nə demək olar? Ondə məlum olar ki, ə, qısa bir müddət ərzində Azərbaycanın BMT çərçivəsində cənab prezidentin iştirakında təqdimatı, bir neçə təqdimatı oldu. Hı -hı. Cənab prezident bundan əvvəl ə, Beynəlxalq Assambleyasının sessiyası başlayandakı çıxışında əlbəttə ki, koronavirusla bağlı narahatlıqdan doğan təşəbbüsü və onun hədəfləri barədə, Azərbaycanın təcrübəsi barədə məlumat vermişdi. Eyni zamanda hər zaman olduğu kimi bu dəfə də Azərbaycanın üzləşdiyi dağ Qarabağ problemi və Ermənistanın uzun onilliklərə söykənən təcavüzü və son il, il, xüsusilə bu ilin əvvəlindən başlayan təxribatları barədə konkret məlumat vermiş və eyni zamanda dünya iqtisaimatını və Birləşmiş Millətlər Təşkilatının onun baş assambleyasına Ermənistanın irəlidə gözlənən daha ciddi təxribatı, yəni müharibə təhlükəsi, yəni müharibə etmək niyyətində olduğunu faktlarla sübut edən çıxış etmişdir. Və eyni zamanda Azərbaycanın bütün bunlara dözməyəcəyini və Birləşmiş Millətlər Təşkilatının da bu münaqişənin həlli ilə bağlı qətnamə qəbul etmiş bir mötəbər qurum olaraq bu məsələyə səssizcə yana qalmamalı olduğunu vurğulamışdı. Çox təəssüf ki, o çağırışlar da bir səmərə vermədi. Ermənistanı o zamankı tutduğu təxribatçı mövqeydən çəkindirmək istiqamətində hansısa cəhdlər baş vermədi, ona hansısa bir çağırış olunmadı. Ona öz öhdəlikləri beynəlxalq ictimaiyyət qarşısında və qonşu dövlət qarşısında, beynəlxalq hüquq qarşısında öhdəlikləri ona xatırladılmadı və belə bir addım atacağı təqdirdə ciddi cəzalanacağı ana bağlı xəbərdarlıq edilmədi və baş verəndə verdi. Bilirsiniz ki, o təxribatların qarşısının alınmasına rəğmən Ermənistan özü üçün uzaq gedən nəticələr çıxarmalı idi və görməli idi ki, artıq Azərbaycan bunun vaxtı ilə hava darlarının köməyi ilə silahsız köməksiz olduğu vaxtlarda məğlub etdiyi, döyüşdə məğlub etdiyi Azərbaycan deyil və öz imkanlarına sökənərək bəyan etdiklini reallaşdıracaq. Yəni öz hüququnu istifadə edərək ərazi bütövlüyünü və insanlarımızın təhlükəsizliyini təmin etmək istiqamətindəki öhdəliyini, daxili öhdəliyini yerinə yetirəcək vətəndaşları qarşısında. O bundan nəticə çıxarmalı idi, çıxarmadı və sentyabr ə, ayından sentyabr sonlarından başlayan, ə, yəni fəal ə, aktiv döyüş ə, döyüşlər ki, başladı. Azərbaycan elə ilk gündən onun layiqli cavabını verdi, Azərbaycan ordusu nəyə qadir olduğunu və ə, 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 ərazi bütövlüyümüzə ə, yeni ərazilər uğrunda yeni müharibə və təhlükəsi ilə yeni təcavüz aktını reallaşdırmaq istəyən Ermənistan həm köhnə təcavüzün, həm də yeni cəhdlərin layiqincə cavabını alacaqdır və bu ötən 44 gün bunu sübut elədi. Əgər cənab prezidentin təəbirincə biz söyləsək, elə bir gün olmadı ki, Azərbaycan ordusu 1 santimetr də olsun geri çəkilsin. Yalnız irəliyə ə, hərəkət edərək bir-birinin ardınca ərazilərimizi işğaldan azad elədi və özünün bütün imkanları ilə, insan resursları ilə, ordusu ilə yüksək döyüş əhval-ruhi siyasətlə və müstəqil siyasi iradəsi ilə öz mövqeyini qorudu, Ermənistanı torpaqlarımızdan öz qoşunlarını çəkməyə məcbur elədi. Hmm. Təbii ki, bir qismi hərbi yolla azad olunan ərazilərimiz, digər qisminin də azad olunması üçün çox ciddi bir zəmin yaratdı və bu gün artıq Azərbaycan öz sərhədini sərhədlər üzərində nəzarətini bərpa edib. Bu proses davam edir və irəlidə olan bəzi məqamlar ki var, onlar da

ə həllini tapacaqdır və cənab prezidentin ə, bu dəfəki ə, koronavirusa həsr olunmuş ə, Azərbaycanın təşəbbüsüylə reallaşdırılan sessiyadakı çıxışında da yenidən bax bu geriyə bir ekskursiya edildi. Bu proses bir daha dünya iqtisadiyyatının diqqətinə çatdırıldı və ə, Azərbaycanın tək başına beynəlxalq hüququn subyekti kimi, ə, beynəlxalq birliyin ə, bərabər hüquqlu subyekti kimi öz imkanları çərçivəsində Birləşmiş Millətlər təşkilatı ratın təhlükəsizlik şurasının qəbul etdiyi qətnamələri yerinə yetirmək iqtidarında olduğunu və bunu yerinə yetirdiyini bir daha dünya ictimaiyyətinin diqqətinə çatdırdı. Mən hesab edirəm ki, bu bir daha dünyanın diqqətini bu məsələyə, bu məsələnin tarixinə, Hı -hı. onun gedişinə və bugünkü nəticələrinə bir daha yönəltməklə, həm də Azərbaycana bir ölkə olaraq, Azərbaycan xalqına bir xalq olaraq, Azərbaycan ordusuna müasir e, e, imkanlara malik, e, yüksək texnologiyalarla idarə olunan e, e, silah arsenalına malik bir müasir ordu e, orduya diqqəti yönərtdi və eyni zamanda e, həm də ona yönəltdi ki bu ordu artıq köhnə üsullarla, köhnə silahlarla deyil, tam müasir silahlarla və müasir üsullarla yeni döyüş texnikası, yeni taktiki döyüş əməliyyatlarını həyata keçirməyin bir nümunəsini ortaya qoyub, yəni necə ki beynəlxalq hüququ təmin etməyin özünə məxsus və indiyə qədər rast gəlinməyən bir nümunəsini ortaya qoydu. Həm də ki dünyanın ən aparıcı, güclü ölkələrinin ən güclü ordularının həyata keçirdiyi döyüş və müharibə əməliyyatları larından tam farklı daha az itki ilə daha ciddi və uğurlu nəticələr əldə etməyə yönəlik müasir döyüş imkanlarına malik bir ordu olduğuna diqqətə cəlb etdi. Ona görə də deyəsəm bildirirəm ki, bu növbəti dəfə Azərbaycanın qazandığı uğuru, mü, mü, yəni nümayiş etdirməklə e, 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 bir daha özünün nəyə qadir olduğunu dünya iqtisadiyyatının diqqətinin çattırdı və hər kəs Azərbaycanın hansı ölkə olduğunu, harada yerləşdiyini, hansı imkanlara, hansı döyüş gücünə malik olan bir orduya sahib olduğunu bir daha dərk etdi. Müzəffər Ali başkomandan eyham vurdu ki, siz ə, uzun müddətdir etmədiyiniz bir şeyi biz 44 günə etdik. Yəni bu əslində bu deməkdir. Yəni çıxışından əgər kontekstdən çıxsaq və ə, BMT mə də bundan bir nəticə çıxarmalıdır. Hər halda qətnamələrin icrası mexanizminə bəlkə təzədən baxmalıdılar. Əlbəttə, ə, hətta köhnə mexanizmlərlə belə həll etmək istəsəydilər, bu işə töhfə vermək istəsəydilər indiyəkin bir addım atmaq mümkün olardı. Hı hı. Amma həm də bu Azərbaycan bax bu eyhamı ilə də elə açıq mətndən söylədiyi hı. mövqeyi ilə də Birləşmiş Millətlər Təşkilatının ölkələrin birləşdiyi, yeri gələndə xalqların ümidlə baxdığı və kütləvi şəkildə üzləşdiyimiz çətinlikləri aradan qaldırmaq üçün imkanları birləşdirməli və yol göstərməli, tədbir görməli olan bir qurum olduğunu bir daha xatırlatdı və eyni zamanda bu eyyamdan o da çıxır ki, Azərbaycanın təkbaşına bu işi yerinə yetirməsi BMT-nin imicini, onun nüfuzunu xilas edir və onu onu bir qurum kimi hansı dəyişiklikləri etməyə məcbur olduğunu ona xatırladır. Həm o daxili mexanizmlərini daha işlək, daha yeni, daha çevik bir formata keçirməyin vacib olduğunu onun diqqətinə çatdırır, həm də beynəlxalq ictimaiyyətə bir nümunə göstərir ki, ayrılıqda götürülmüş ölkə belə beynəlxalq ictimaiyyət qarşısında öhdəliyini yerinə yetirməyən təşkilatın Səlahiyyətlərini də olan məsələni belə həll etmək imkanına malikdir. Yetər ki, buna siyasi iradəsi olsun buna güdrəti olsun, iqtisadi və hərbi gücü olsun. Çünki 30 ilə qədər bu münaqişənin hərbi həlli yoxdur, yalnız siyasi danışıqlar yolu ilə bu həllini tapa bilər mesajlarının qarşısında belə bir həll yolunun olduğunu və özü də çox təsirli bir yol olduğunu göstərməklə dünya ictimaiyyətinə çıxılmaz durumun olmadığını göstərdi. Hı. Yəni biz belə çıxmasın ki, hansısa bir e ittihyalarını reallaşdırmaq üçün alət olmağa razılıq vermiş və elə bu alət olmasından da istifadə edərək qonşu ölkənin ərazisini işğal altında saxlaması, insanların öz evindən eşi ilə didərgin salması, ona məxsus olan əmlakı, evi, tarixi abidələri məhv etməklə e, bütün istiqamətlərdə beynəlxalq cinayətlər törətmiş bir ölkəyə niyə bu qədər dözümlülük, onların bu təcavüzkâr hərəkətlə niyə bu qədər dözümlülük göstərməliydi beynəlxalq ictimaiyyət əlində bu qədər imkanlar ulu ola? bu imkanlar ola ola bunu istifadə etmirsə, deməli bu öhdəliyini yerinə yetirmir. Bizim qarşımızda öhdəliyini yerinə yetirmir. Eyni zamanda beynəlxalq hüququ pozan tərəfə yerini göstərmir. Onda bu qurumun, bu təşkilatın mövcudluğunun və ölkələrin ödədiği üzvlük haqqı hesabına yaşamasının nə mənası var? belə çıxır ki, sadəcə burada kimlərsə özünü, özünün özünün həyatını təmin etmək üçün vəzifələr tutur, öz vəzifələrinə də üzr istəyən barmaq arası baxır. Beləlikdə insanların töv xalqların ayrıqda götürmüş dövlətlərin taleyi ilə oynayır. Ona görə Azərba Azərbaycan İlham Əliyevin nümunəsində məsuliyyətli olmanın bir örnəyini ortaya qoydu ki, öz xalqı qarşısında məsuliyyət daşımaq, eyni zamanda dünya xalqları qarşısında məsuliyyət daşımaq nə deməkdir? Çünki belə münacaşələrin mövcudluğu təkcə bizə ziyan vurmur axı. Bu ərazidə yerləşən ölkələrin, xalqların bir-biri ilə qarşılıqlı iqtisadi, humanitar və digər əlaqələrinə mane olur. Burdan keçən yolların üzərində maneçilik yaradır. Hı. Hər cür münasibətlərə təhdid və hədər olunur oynayır və təsəvvür edin ki, insanlar sərbəst hərəkət etmək imkanından məhrum olur. Bu gün münaqişədən xəbəri olub dağlıq Qarabağ ərazisinə səfər, səfər edən insanlar Azərbaycan tərəfindən qara səyahəyə daxil edilir. Xəbəri olmayıb diqqət yetirməyib hansısa bir addımı atan yenə də məhrumiyyətlərlə, Hı. çətinliklərlə üzləşir. Hı, Baxın, bu münaqişənin mövcudluğu nə qədər böyük problemlərə yol açır. Hı. Amma indi o format ki Bu münaqişəyə son qoydu və cənab prezident də haqlı olaraq bunu vurğuluyor ki, bundan sonra artıq dağlıq Qarabağ problemi deyilən bir problem yoxdur. Hı -hı. O tarixən arxivinə verildi. Bu gün artıq Azərbaycanın Qarabağ adlanan bir regionu var və o Azərbaycanın digər regionları ilə bərabər hüquqli bir səviyyədə Hı -hı. bundan sonra Azərbaycan qanunları ilə yaşamalıdır. Orada yaşayan e, e, istər Azərbaycan vətən Azərbaycan etnik e, e, kökenli vətəndaşlar istərsə də e, erməni kökenli vətəndaşlar bu qanunlar çərçivəsində həyatlarını qurmağa çalışmalıdırlar və bir-biri ilə yanaşı yaşamağı yenidən öyrənməlidirlər. Azərbaycan üçün bunun heç bir e, tələb yoxdur bizim üçün çünki biz e, əvvəlki qaydada həyatımızı sürdürəcəyik. Çünki bizim üçün hansı etnik qrupla, hansı dini mənsubiyyətə malik insanlarla bir arada yaşamağın çətinliyi yoxdur. Hı. O Ermənistan tərəfində. Erməni xalqının problemidir ki, onlar həm öz daxilində bir icma halında, bir xalq halında E, birgə yaşamağın yollarını indiyə kimi tapa bilməyiblər. Nə də e, qonşularıyla öz ərazilərində yaşayan digər etnik qruplarla hansı ki indi onlar heç qalmayıb, barmaqla sayılacaq qədər mm -hmm. kimsə varsa orada e, bilmirəm. Yəni hər halda mənim məmnunluğum yoxdur ki, orada hansısa başqa xalqların dinlərinin nümayəndələri qalıb mm -hmm. və müstərbəc yaşayırlar. Amma yəni bunun özü göstərir ki, bu e, xarakterdə olan kompleks bu dünya görüşdə mənəviyyatda olan e, o xüsusi çizgilər ki, vardır nağarəsi çizgilər onlar özlərinə bir-biri ilə bir arada yaşamğa və başqa xalqlarla bir arada yaşamğa çox ciddi şəkildə mane olur. Hı. Və onlar başqa mədəniyyətləri, başqa dinləri, başqa konfessiyaları qəbul edəcək səviyyədə, onunla harmoniyada yaşamaq səviyyədə e, imkanlara malik değillər. Onlar yalnız ayrı-ayrı ölkələrdə o ölkələrdəki hüquqi e, e, yəni milli dəyərləri nəzərə alaraq, hüquqi dəyərləri nəzərə alaraq orada yenə də orada şıltaqcasına, ərkəyün və kaprizli bir uşaq kimi sanki öz istəklərini bir diktə kimi hamıya qəbul etdirməyə çalışırlar. Bəli, amma öz ölkələrində görürsünüz ki, heç öz aralarında da yola getmirlər. Ona görə düşünürəm ki, bax bu Azərbaycanın bu qələbəsi Ermənistanın və erməni quldur dəstələrinin bu uğursuzluğu Onlara gələcək həyatları üçün nəticə çıxarmağa çox gözəl bir şansdır. Bunu dəyərləndirməli və e, bu formatda ki, bu münaqişəyə son qoyuldu, həmin formatın əməkdaşlıq üçün açdığı imkanlardan istifadə etməlidirlər. Ona görə də düşünürəm cənab prezidentin BMT-də bu çıxışı e, və ümumiyyətlə o sıralamada ona ayrılan yer, o iki çıxış ikisi də birinci onluğa daxil və cənab prezidentin söylədiyi fikirlər və onun elə o diplomatik priyomları, jestləri, seçdiyi ifadələr belə, dəyərləndirmələri belə bir nümunəkdir, bir diplomatiya məktəbidir, bir siyasət məktəbidir. Və mən bu mənə elə gəlir ki, mübalağəsiz bir fikirdir. Bu mənim şəxsi fikrimdir. Bunu vurğulamaq istəyirəm ki, mən bu gün dünya liderləri çərçivəsində İlham Əliyevin çox aydın, parlaq bir fiqur kimi Hı. diqqətləri çəkdiyini görürəm və bu həm də digər dünya liderləri üçün bir nümunədir. Onlar bundan da istifadə edə bilərlər ki, necə yəni ərazicə kiçik, ə, sayca ə, ölkə daxilində Müsbələn az vətəndaşlar olurumda. olmasına baxmayaraq, amma bu resursları yüksək dəyərləndirərək onların birliyini, vəhdətini yaradaraq çox böyük, mümkün, həlli mümkün, görünməyən problemlərin həllini belə real etməyin nümunəsidir bu və o həm ölkəsini, xalqını qətiyyətlə idarə etmək və onu təmsil etmək unu təqdim etməyin nümunəsidir. Həm də bir dünyanı təhdid edən ən ciddi təhlükələrin, bu gün koronavirusun timsalında, etnik münaqişələr timsalında, separatçı mövqelər timsalında münaqişələrin həlli üçün göstərdiyi yol və real işdə ortaya qoyduğu nəticə, hesab edirəm ki, dünya liderləri üçün bir nümunə olmalıdı və bundan istifadə etməlidilər. Ərazi coğrafiyasına genişləndirdiyimiz kimi, siyasi coğrafiyanı genişləndirdik. Bu son proseslər də bunu göstərdi əslində. Yəni e, Rusiya mediyası tərəfində prezidenti artıq Azərbaycan deyil, regionun lideri Əli. adlandırmağa başlamışdı. Başlayıb daha doğrusu və e, bu nəticəyə gəlinməsində əlbəttə ki, regionun üçün, region üçün böyük təhdid və problem olan məsələ həll oldu. E, Mən əgər biz də artıq ə prezidenti Azərbaycan prezidenti prizmasından yox elə regionun lideri sırasında bəli baxmaq. region və dünya liderləri sırasında İlham Əliyevin özünə məxsus yeri, özünə məxsus dəstəxətti və Hı. beynəlxalq iqtisadi-siyasi proseslərin tənzimlənməsində özünə məxsus rolu bə nəticələr var artıq. Hı -hı. Konkret nəticələrdən biz danışırıq bu gün. Biri var təşəbbüs, ideya, amma o ideyanı reallaşdırmaq ə, çox böyük sərişdə, bacarıq, ə, qətiyyət və iradə tələb edir. Ona görə təsadüfü deyil ki, elə, hətta ermənilərin ə, mövqicə normal ə, və məntiqə uyğun fikir səsləndirə bilən az sayda nümayəndələri belə artıq İlham Əliyevi regionun böyük lideri kimi görmək istəyirlər, görürlər və daha çox da erməni xalqının məs bu, bu faktordan istifadə edərək bu düşdüyü ağır çətin durumdan çıxma imkanlarını dəyərləndirməyə başlayırlar. Bu elə elə-belə deyilmiş bir söz deyil, bu Hı. real işlərla sübut olunmuş bir sözdür və həqiqətən də e, biz sadəcə e, lider ölkə olduğumuzu, güclü ordiyaya malik olduğumuzu, güclü liderə malik olduğumuzu göstərib e, əlbəttə ki, qürurlanırıq, amma məqsədimiz təkcə bu deyil. Hı. Bu həm də region üçün bir tapıntıdır, Hı. bir imkandır, bir fürsətdir. Bu dəyərləndirilməlidir ki, bu regiona dayanıqlı və davamlı sülh gəlsin. Xalqlar və dövlətlər ölkələri arasında normal dostluq, qardaşlıq, qonşuluq münasibətləri formalaşsın. Bağlı yollar açılsın. Nəhayət şimala, cənuba, şərqə, qərbə maneəsiz hərəkətlər, insanların, malların, əmtəələrin hərəkəti davam eləsin bu xalqların rifahına çiçəklənməsinə, regionların bir-biri ilə əlaqələrinin möhkəmlənməsinə xidmət edir. Biz nə belə pis iş görmüşük ki, Fransa mm -hmm. parlamenti dursun bu e e nə qərarın e parlamentdə qəbul elədiyi dırnaq arası e tövsiyə qərarı ilə onun nəticələrinə şübhə altına alsın. Ona görə də nə prezident çox böyük e özünə güvən və inam hissi ilə, çünki mm -hmm. bu güvən, inam hissini ona rəhbərliyi etdiyi ordu və xalqı onun mm -hmm. ətrafında bir yumruqda ləşən xalqı yaradır və o günən və ivan güvən və inamla da bunun bir kağız parçası olduğunu vurğuluyor və təsəvvür edin ki Fransa kimi qədim demokratik təcrübəyə malik bir ölkə, Qərbi Avropa ölkəsi Təhlükəsizlik Şurasının üzvü, dünya ölkələrinin haqqlarının taleyinə təsir göstərən qərarlar qəbul edən bir ölkənin təmsilçisi öz ölkəsini hansı bir aşağılamış duruma salır və qəbul etdiyi qərarlar qərarlarla da həm öz xalqının öz iqtidarına inam həm də dünya ölkələrinin və xalqlarının ona olan inamını və güvənini azaldır. Və elə Fransanın daxilində gedən Hı. proseslərin özü öz ölkəsinin daxilindəki prosesləri cilovlaya bilməyib, xalqın istək və e, iradalarını lazımi cavablandırıb, lazımi tədbirlər görə bilməyən bir liderin mənə elə gəlir ki, Azərbaycan da, Cənubi Qafqazda çoxdan gözlənilən bir sülhün əldə olunduğu bu regionda nələr isə e, səf yerinə qoyulduğunu və onun yerini dəyişmək istədiyi söyləməsi əlbəttə ki, və hesab edirəm ki, bu onun özünün şəxsi nüfuzuna çox böyük bir zərbədir, üstəlik də Fransanın ə, ümumilikdə nüfuzuna çox ciddi bir zərbədir. Təşəkkürüm var, dəyərli fikirləriniz üçün, minnətdaram. Sağ olun. Bu gün biz səfirlərə Ermənistan səfirlərinə efir qülləsindən baxırıq. Bu da təsadüfü deyil. Qələbəmizin 1783 şəhidimizin hesabına, hərəkət